Xoş gördük siz, əziz izləyicilər. 24 dəqiqəlik proqramımızda yenə də sizinlik. Mövzu yenə də ölkəmizin əsas gündəm məsələsi olan 9 fevral növbədənkənar parlament seçkiləridir və bugünkü verilişimizə 2 deputatlığa namizədi dəvət etmişik. 28 saylı Sabunçu seçki dairəsindən deputatlığa namizəd Ümid Partiyası tərəfindən deputatlığa namizədliyi irəli sürülmüş jurnalist Mehriban xanım Sadıqova və bütün Azərbaycan ocaqlarının üzvü olan və 34 saylı Xətai 2-ci seçki dairəsindən deputatlığa namizədliyi irəli sürülmüş Şahlar Hacıyev. Hər ikinizə uğurlar diləyərək bugünkü verilişimizə başlayırıq. Və elə Mehriban xanımla başlayaq. Mehriban xanım, ölkədəki artıq seçkilərə günlər qalır. Ölkədəki seçki situasiyasını necə görürsünüz? Çox təşəkkür edirəm əvvəlcə dəvət etdiyinizə görə minnətdarlığımı bildirirəm. Ölkədəki seçki durumu, yəni insanlarda gedən proseslər biraz seçkiyə ümidi artırsa da, amma sonuç olaraq beyinlərdə olan o köhnə adət-ənənə, yəni artıq onların rəsmi şəkildə təsdiq etdikləri siyahı, əvvəldən hazırlanmış siyahı insanların beynində kök salmış bir prosesdir. Və onlar da seçkiyə ona görə qatılmaq istəmirlər ki, artıq o siyahı var, biz gəldik də, gəlmədik də onların seçimləri bəllidir. Çox gözəl. Şahlar bəy, sizin seçkiyə qatılmaqla məqsədiniz nə idi? Xoş gördük, hörmətli tamaşaçılar. Ümid bəy, dəvətin üçün çox sağ olun. Buyurun, xoşdur. Seçkiyə qatılmağım iki məqsədi var. Birinci, bilirsiniz, Bütöv Azərbaycan adlı bir təşkilatımız var. Təşkilatın səsi 50 milyonu Azərbaycanın səsidir, Azərbaycan türklərinin səsidir. Ona görə də biz səsimizi ucuğa qaldırmaq üçün parlamentdə yer almaq istəyirik. Birinci budur məqsədimiz. Onu bilirsiniz, Avropadakı güneyli dostlarımız, qardaşlarımız, Güney Azərbaycan Demokratik Partiyasıdır, Güney Azərbaycan Milli Dirçələş Təşkilatı tam bizi dəstəkləyir. Hətta İraq Türkmən cəhbəsindən bizə dəstək gəlib, bilirsiniz, internetdə hamısı dəstəkləyir. Ona görə də səsimiz yuxarı qaldırmaq üçün, parlamentdə bunların problemini həll eləmək üçün seçkiyə qatılmışam. Bir. İkincisi, cəmiyyətimizdə yeni bir düzən yaranır, yeni bir sistem yaranır. Hiss edirsiniz bunu. Bu sistem xalqın mı, hakimiyyətə təsiri, yəni müxalifətin təsiri mi, Avropanın təsiri nə mi, yeni bir sistem yaradırlar. Bu açıq-aydın görünür. Yəni hakimiyyətin 6 aydır bundan qabaq, hələ ki reforma deyirəm, islahat, hələ ki islahat deyirəm, hələ ki islahat aparılmağa başladı. Bəzi, deyək ki, bu məmurların yaşını azaltdı, bəzi arzu olunma şəxslər işdən çıxardı. Yəni yaşlı məmurların işdən çıxarılması. Məmurun yaşının azalması deməkdir bu. Yaşlı məmurlar işdən çıxardı və hətta 40% əmək haqqının artırması elə belə şeydir. Əmək haqqını 40% artırdılar. Bəzi islahatlar elədilər, hələ ki islahat deyirəm. Əgər bu islahatın sonucu bu seçkilərdə də düzgün islahat olmasa, bunlar hamısı boş şeydir. Seçkilər ona görə mən inanıram ki, seçkiyə müdaxilə eləməyəcəklər. Əgər müdaxilə eləsələr, qabaqki, hələ ki reformalar, islahatlar hamısı öz qüvvəsini itirəcəkdir. Aydın, biz deməli bununla bağlı seçkiyə müdaxilə və seçki situasiyası ilə bağlı söhbətimizin davamında danışacağıq. Ona görə ki, hər kəsin deməli danışıq haqqı riayət olunsun deyə mən yenidən bu suala qayıdacağam. Mehriban xanım, sizin dairədə də kifayət qədər səs-küylü dairələrdən birinə çevrildi. Mən istəyərdim ki, orada durum necədir? Yəni seçki öncəsi saxtakarlıq hallarına riayət olunurmu? Oradakı yenə də əvvəlki deputat səhv edirəmsə namizədlərdən biridir. Və oradakı durum necədir? Demək, bizim dairədə olan vəziyyət necə ondan ibarətdir ki, əvvəla bizdə Sabunçu rayon icra hakimiyyəti bilavasitə bizdə seçkiyə müdaxilə edir. Bilavasitə müdaxilə. Yəni, görüşlər keçirir ki, ilin yekunları ilə bağlı adlanan görüş təşkil edir və həmin görüşlərdə deputatları dəvət, deputatlığa namizədləri dəvət edir və bilavasitə özlərinin irəli sürmədi. Yəni, konkret olaraq istəmədikləri belə götürsək, digər namizədlər orada iştirak edir və hətta xanım namizədlərə təhqirami sözlər belə deyir. Bundan əlavə, yəni açıq özünün, demək, icra başçısı açıq orada özünün biznesmen kimi iştirak etdiyini söylüyür. Yəni icra başçısı kimi yox, biznesmen kimi iştirak etdiyini söylüyür və yenə də adını çəkmək istəmədiyim digər xanım namizədlərdən birinə hətta ev təklifi ilə də bulunur. Baxın, açıq-aşkar bu qanun pozuntusu bizim dairədə hökm sürməkdədir. Bundan əlavə, demək, insanlarla fərdi şəkildə mən mütəmadi olaraq görüşlərdə oluram. Əvvəlki 3 dönəmdə bizim dairədən seçilmiş namizəd Eldar Quliyevlə bağlı, konkret olaraq indi nə üçün mən onun adını hallandırdım? Çünki onlarda artıq düzgün mübarizə deyil, mübarizə üsulu deyil. Son
lap 2 günün olayını deyim. Nardaran qəsəbəsində mən seçicilərlə görüşmüşdüm və orada bilirsiniz ki, xüsusi inzibati demək çərçivə daxilində hərəkət etmək mümkündür. Polis idarəsində oldum, ilk əvvəl getdikdə və insanlarla görüşmək istədiyimi söylədim. Baxmayaraq ki, o ərazidə mənim qohumlarım da yaşayır. Düzdür, çox sağ olsunlar, təşəkkür edirəm ki, onlar təklif elədilər ki, biz sizi müşahidə edə bilərik, amma mənim buna ehtiyacım yox idi. Və onlar bildirdilər ki, mənə şəxsən bildirdilər ki, siz insanlarla kütləvi şəkildə görüşə bilməzsiniz. Yəni, orada hətta mən yenə dedirəm, insanlar, seçicilər məni dəvət etmişdilər, onlar təşkil eləmişdilər ki, biz oturmalarla söhbədə... Yəni, Nardaranda buna imkan vermədilər. Bəli, Nardaranda buna mənə şəxsən imkan vermədilər, amma bugünkü mən mətbuatı izləyirəm, görürəm Eldar Quliyevin, orada Nardaran cəmaati ilə kütləvi şəkildə görüşü təşkil edir. Aydındır. Demək, yenə də təşkil edir. Şahlar bəy, 34 saylı dairədə durum necədir? Yəni, tam Mehriban xanımın dedikləri ilə bağlı, əgər olaya münasibət göstərsək, sizin 34 saylı Xətai dairəsində, səhv edirəm, hakimiyyətin namizədi Rus icmasının rəhbəri Zabelindir. Bəli, orada da, yəni qanuna uyğun proseslər gedir, orada da rəhbər namizədi Mixail Zabelindir, Rus icmasının başçısı. Bu yaxınlarda küçələrə qoymurlar şəkillə vurmağa, bu yaxınlarda böyük bir obyektin qabağına Mixail Zabelin şəkilləri vurulub. Mən də obyektin sahibi məni tanımırdı. Girdim içəri, deyirəm, qardaş, bu kimin şəkildir? Deputatı namizədin şəkildir, Mixail Zabelin. Deyirəm, hər adam vura bilərmi? Deyir, niyə vurmur? Gətirsizdə vururum. Bilmədi də namizədim. Deyirəm, mən də namizədim, vura bilərmi? Qardaş, məni işə salma, mənə problemə salma. Yəni, bu cəmiyyətdə bir qorxu var. Nəyə görə bunu asırlar? Bəlkə də Xətai rayon icra başçısı Rafiq müəllimin fəaliyyəti göz qabağındadır. O çox işlər görür, Qarabağ qasidir. Bilirsiniz, bəlkə də bunun tapşırığı yoxdur, amma yerdəki məmurlar, o balaca məmur deyil, çox canfəşalınla yapın namizədini, Yeni Azərbaycan partiyanın namizədini cəmiyyətə təqdim edirlər, məktəblərdə görüşlərin keçirilir. Bizə mən 2-3 dəfə məktəbə yaxınlaşdım, qoymadılar. Və görüşlərimizə də maneçilik edirlər. Bu, hər bir dairədə var. Sizcə başçının icazəsi olmadan, başçının göstərişi olmadan onlar bu siyasi prosesdə bu qədər öz başınalıq eləyə bilərlər? Elə bilər. Cəmiyyətimizdə elə bir formalaşıb ki, yap namizət verir, deməli o keçmək lazımdır. Bəlkə də elə yuxarıdan, mən inanmıram ki, mən Rauf bəyə bir göstəriş gələk ki, yap namizət keçməlidir. Mən elə, mən inanmıram ki, Xətai icra başçından söhbət gedir. Bəli, bəli, Rauf bəyə söhbət gedir, bu gözəl insandır. Ümumiyyətlə, Şahlar bəy, Mehriban xanım, cəmiyyətimizdə uzun illər seçki institutlarına, parlamentə münasibət belə olub ki, insanların deməli seçkiyə olan maraqlarını azaldı. Bizim əməkdaşlarımız baş küçələrində sorğu keçiriblər. Gəlin sorğunu izləyək və yenə də qayıdaq seçki dairəsinə. Saxtakardır hamısı. Mən o gün oturub onu fikirləşmişəm, o seçki sistemini ləğv eləmək lazımdır. Bu illərdən bəri gəlir, özdə həmən saxtakarlıq gedir orada. Bu bir şey ki, müəllimələr bu işə əl qoyursa, saxta bülten məsələsinə, istər parlament seçkilərində, istər bələdiyyə seçkilərində, istər prezident seçkilərində, əgər sırf cəmiyyətə örnək olunası bir şəxs müəllimədirsə, müəllimə bu saxtakarlığa yol verirsə, bizim sıravi bir vətəndaşdan ədalətli olmağı gözləməyimiz mümkünsüz məsələdir. Davam edirik. Bir daha nəzərinizə çatdırırıq ki, bugünkü verilişimizdə, yəni 24 dəqiqəli proqramımızın qonaqları 34 saylı Xətai seçki dairəsindən deputatlığa namizəd Şahlar Hacıyev və 28 saylı Sabunçu seçki dairəsindən deputatlığa namizəd Mehriban xanım Sadıqovadır ki, onun da namizədliyi Ümid Partiyası tərəfindən irəli sürülüb. Mehriban xanım, davam edirik. Yəni 28 saylı ilə bağlı bayaq dediniz, hətta mən izlədim Eldar Quliyev tərəfindən. Səhv edirəmsə, jurnalist bir deputatlığa namizəd Aygün xanım, Murad xanımı tanıyırıq, Süleymanlıq. Ona qarşı da bir aksiyanın şahidi olduq. Sizə qarşı necə? Siz oranın yerli sakinisiniz, orada doğulmuşsunuz. Sizə qarşı belə bir təxribatlar olmur? Yox, təxribatlar olmur, amma daha başqa üsullarla. Yəni, onların müxtəlif üsulları var. Baxırlar, hər kəsənlə hansı üsullan hərəkət etmək lazımdır. Konkret olaraq, baxın, məsələn, yenə də bu görüşləri nəzərdə tuturam. Daha çox mən önəm verdiyim görüşlər fərdi-fərdi, qapı-qapı gəzməkdir. Və yenə də Bakında Maşlay qəsəbəsinin Albalıq 2 deyilən ərazisində görüşdə olmuşam. Niyə görə konkret ünvan deyirəm? Çünki olan bir şeylərdir. Və orada olan yol infrastrukturunun yaratmaz vəziyyətdə olduğunu işıqlandırdım. Elə həmin günün səhəri, ora sakinlər mənə müraciət elədilər ki, gətirib bura demək, yol təmir etmək üçün müxtəlif vəsaitlər töküblər və deyiblər ki, bunu deputat eləyir. Mən də deyirəm ki, yaxşı, mən sizlə razı. Deputat seçilirmi ki, bunu eləsin? Hələ axı deputat yoxdur, bir seçilsin. Həm də ki, deputatın bəyəm işi yol çəkməkdir. Deputat yek müdür deyil ki, zətən. Yəni, icra hakimiyyətinin tikinti işləri
üzrə məsul şəxsi deyil ki. Mən bilmirəm. Yəni bu bilirsiniz, bu çox qəribə belə təzadlı bir suallardır. Mən bu suallara cavab tapa bilmirəm. Heç cür cavab. Müraciət eləmişəm. Və şəkillərin cırılması ilə bağlı bayaq müəllim də qeyd elədi. Yəni bizdə məntəqələr, hansı məntəqələrin ki qarşısında demək kamera yoxdur, o kameralardan şəkillərin çıxarılması prosesi dünən başlamışdı. Bir dəfə çıxarılanda mən dedim ki, indi ola bilər havadır, küləkdir, o ilə bağlı olur. İkinci dəfə artıq çıxarıldığına görə dünən mən Daxili İşlər Nazirliyinə rəsmən müraciət elədim. Bundan da başqa Mərkəzi Seçki Komissiyasının qaynar xəttinə mən bu məsələlərlə bağlı müraciət eləmişəm, amma hələ bu günə qədər o Mərkəzi Seçki Komissiyasından mənə bir cavab gəlməyib. Şahlar bəy, biz deməli süjetlərdə bizim vətəndaşlardan sorğularımızdan biri də siz deputatınızı tanıyırsınızmı? Siz gerçəkdən bir 34 saylı seçki dairəsində insanlar öz deputatlarını tanıyırdılarmı? Əlbəttə, bilirsiniz, 34-cü dairə çox qarışıq dairədir. Ona görə də onlar 10 ildir deputat görmürlər. Birinci orada 5 il müddətdən Külə Rəhmədov seçildi. Müəyyən bir vasitə ilə onu kənarlaşdırdılar. Sonra Akif Muradov idi. Fuad Muradov. Bu da vəzifə getdi. Ona görə onlar deputatı qaldılar. Valla 34-cü dairənin seçilir, o qədər çırğındılar ki, insanların gözündə o qədər ədalətsizdir, inamsız var ki, onlarla danışmaq da olmur. Yaxınları seçilən söhbət edin, bir fragmenti deyim. Qayıtdı ki, qardaş, mən həmişə, mən niyə məcbur edirsən ki, seçkiyə getmək lazım? Həmişə mən seçkiyə, məsələn, meyitin adını salmışam, seçkidən cin çıxır. Əgər bu cinlər elə oradan çıxmaqda davam edəcəklərsə, bu qabaqki islahatların heç bir xeyri yoxdur. Ona görə də insanlarda inam yaratmaq istəyirik ki, seçkiyə gələn, səsinizdən istifadə edin, bülleteniniz yerdə qalmasın. Bülleten qaldı, başqa bir adamın adına bülleteni səs verəcəklər. Ona görə səsimizə sahib duraq. Bu səs verməyin üstü məhv olurdur. Bu 80-ci illərdə Türkiyədə bu problem həll elədilər. Əvvəlcə cərimə elə səs vermə gəlməyənləri, sonra insanlar başladı yavaş-yavaş səslərinə sahib durmağa, səslərlə mübarizə aparmağa. Bəzən, məsələn, kət yerlərində öz səslərini qorumaq üçün nəsə hədiyyəcə dağılırlar, bu AKP-dən zədən baxır vaxtlar bu müşahidə olunur, o da səsinə sahib durmaqdır, mən səsimi məsələn, belə satırda belə. Mən sənə səs verəcəm. Ona görə insanlara çatdırmaq olmur ki, orada ki, səsinə sahib dur, səs ver. Sən səs verməyəcək, başqa adam adını səs verib, səsini əlindən alacaq. Ona görə bu səs vermə institutunu bərpa eləmək üçün, belə bir məqsədim budur ki, insanların arası səs vermək qunu bərpa eləmək üçün institutu geri qaytarmaq üçün bir iş görək. İnsanlarda ümid yaradaq. Mehriban xanım, artıq təşviqat kampaniyasının 3-cü həftəsindəyik. Bu müddətdə yəqin ki, o dairənin barometri, dairənin durumu, yəni sizin üçün müəyyənləşib. Sizcə insanlar seçkiyə gedəcəklərmi? Yəni gedə bilərlərsə də, yəni o kütləvliyi təmin edə biləcəksinizmi? Eləyəcəm. Eləyəcəksiniz. Bəli. Yəni nə qədər, neçə faiz seçici cəlb edə biləcəksiniz? Bilirsiniz necədir? Baxın, keçən yenə də bu dönəmi nəyə görə xatırladıram. Əgər bizim dairədə ancaq bunu oturub gözləyirlər ki, ağzından hansı söz çıxara biləsən. Və bu çıxarılan kimi başlayırlar o istiqamətdə işlər görməyə. İnanırsınız, ona görə də onlar haqqında əvvəlcədən heç nə demək istəmirəm. Çünki mütləq o həmin deyəcəyim söz üzərində onların xüsusi planlı şəkildə bir işlərə yaradır. Aydındır. Yəni, ola bilsin, mümkün təxribatlar da ola bilər. Bəli, yəni, ona görə də yəni, mümkünsüzdür. Yəni, o nəsə qabaqcadan demək. 34-də necə, Şahlar bəy, seçkiyə insanları cəlb edə biləcəksinizmi 9 fevralda? Çünki bizim bütün rəyi sorğularımız seçkiyə gedənlərin sayının qat-qat artıq, getməyənlərin sayının qat-qat artıq olduğunu göstərir. Etiraf edirəm ki, çox çətindir. İnsanları o qutuya yaxınlaşdırmaq olduqca çətin prosesdir. Mən əhalinin içində, mən birinci dəvət namizədimi verirəm, bu qədər çətinliyə qarşılaşacağımı gözdən bildim. O qədər çətindir münasibəti yaratmaq, insanlar o qədər etinasdır ki, asan olacaq. Tanımadım, bir insana yaxınlaşmaq olmur, qardaş. Gedib qapında döyürsən, tanımıram, çıx get də belə. Ona görə də çox çətin olacaq. Yox. Yəni insanların ora gəlməsi, burada davət olunması. Mən 30-35 faiz arasında görürəm ki, o qədər insan iştirak edə bilər. Elə bələdiyyə seçkilərində də verilən faiz o idi, amma seçkilərə gedən yox idi. Gəlin birlikdə biz Kanal 13 olaraq artıq 3 həftədir ki, rəy sorğusu keçiririk internetdə. 15 min civarında respondentimiz də cavab verib, 13 də deyib. Amma əksəriyyətin seçkiyə münasibəti təxminən 70-80% civarında. Bu, mən hər zaman deyirəm ki, insanlarda seçkiyə olan bu münasibəti son 20-25 ildəki seçki institutlarının məhv edilməsi gerçəkdən sarsıtdı. Və son sorğumuzda, deməli, sorğularımızda iştirak edənlərin o 70-80%-i ki, görmüş seçkiyə qatılmaq istəmirlər. Niyə getməyəcəyiniz deyək?
sorğu keçirmişik. Sorğuda 4000-dən artıq adam iştirak edib, yəni respondent iştirak edib bu ana qədər. Ola bilsin ki, verilişimiz efirə gedəndə bu rəqəm arta da bilər. Amma aşağı-yuxarı seçkinin nəticələri saxtalaşdırılacaq, ona görə getməyəcəm. 71% bunu deyir. Yəni, inandığım namizəd yoxdur, ona görə getməyəcəm 5%. Bu da eləyir təxminən 76%. Güya səs verib yeni deputat seçsəm nə dəyişəcək ki, bu da 10% də gəlib üstünə. Nəticələr saxtalaşdırılsa da gedib səs verib borcumdan çıxacam 7%. Mən seçkilərlə maraqlanmıram. Yəni, bu gerçəkdən Azərbaycan cəmiyyəti üçün əslində Şərqdə ilk parlamentin əsasını qoyan bizlər üçün üzücü bir rəqəmdir. Sizcə, niyə bu vəziyyətə gəlib çatdı cəmiyyət? Cəmiyyəti bu vəziyyətə gətirib çıxardılar. Cəmiyyət özü gəlmədi. Cəmiyyət getdi və onun səsinin saxtalaşdırıldığını gördü və artıq bezdi bu işdən, yoruldu. Və bunu bütün seçicilər etiraf edirlər görüşlərin hamısında. Yorulmuşam, deyir, mən gedim. Hətta deyir, mübarizəyə belə gedirəm, amma nəticə nə olur? Nəticə onsuz da, deyir, mənim seçdiyim namizədə olmur. Onların istədiyi namizədə olur. Ona görə də deyir, getdim, getmədimsə, onların istədiyi namizəd olacaqsa, niyə əsəblərim ki, olur? Baxırsan ki, seçici ağlıdır. Aydındır. Şahlar bəy, sizin bundan bağlı düşüncənizi eşitmək maraqlı olar. Mən düşüncəm biraz fərqlidir. Bilirsən, insanlara, yenə deyirəm, çox aşılamaq istədik ki, valla, başqa qabaq kim olmayacaq, səs vermək lazımdır. Bəzən bir-iki məqamı da deyim, mən seçicilə çox görüş eləmişəm. Bir görüşün, ona sual verdilər, nə iş görə bilərsən. Mən də qoydan açdım, qardaşım, mən nə iş görə biləm, mən deputat namizədim, mən Azərşıq deyiləm, Sokar deyiləm. Mən əlimdə seyri çubuğum yoxdur, mən ağatda olan deyiləm, nə ilə bilirəm. Ancaq mən qanun layihəsi hazırıb, sizi kömək eləyib, sizin səsiniz ola bilərəm orada, sizin deyən diliniz ola bilərəm. Bir yaşlı kişi qalxdı ayağa, dedi ki, seçim nədir bu, görüşün sonundaydı. Dedi ki, oğlum, mənə seçiyə getmək üçün nə qədər. Mənim ağatda olanım da sənsən, seyri çubuğu da sənsən, mən sizə yevsa səs veririm. Mən bir nəfərə inandıra bildimsə o müddətdə, mən onu bir uğur sayıram. İndi bir nəfər də bir nəfərə inandıra bilər. Valla, cəmiyyəti inandırmaq lazımdır. Nə qədər bir olacaq? Onda biz elə 100 il oturmalıyıq və gözləməliyik ki, biz bu cəmiyyəti 100 ildə inandıraq. Ona görə də bu indiki hakimiyyətin insafı deyəli olsaydı, bu heç olmaz bu seçkiyə qatılmazdı. Cəhamat görərdi ki, istədiyi namizədə bir 30% seçilib. Aydındır. Mehriban xanım, seçkilər saxtalaşdırılsa, siz hansı adımları atmağı düşünürsünüz? Həkəmə var, qanun qarşı. Yenə də qanun çərçivədə hərəkət edəcəm, müraciət edəcəm. Avropa məhkəməsi var. Siz düşünürsünüz mü? Ümumiyyətlə, biz həmişə bu müstəvidən, bizim partiyada bu müstəvidən çıxış edir ki, qanun çərçivəsi var. Şübhəsiz partiyanın mövqeyi də çox önəmlidir. Yəni, zaman-zaman siyasi partiyaların seçkiyə münasibəti, təbii ki, fərdi biraz fərqli olur. Şahlar bəy, siz də düzdür ki, bütün Azərbaycan ocaqlarının təmsilçisiniz, amma seçkiyə bir tərəf kimi qatılmışsınız. Seçkilərdə saxtakarlıq olacağı təqdirdə Şahlar Hacıyevin addığı addımlar. Fətəbə, bilirsən, cəmiyyət elə bir günə düşüb ki, elə bir günə salıblar ki, əgər yuxarıdan, məsələn, prezidentin davasında bir izahatı oldu ki, xalqı seçkiyə səçdədi, əgər hətta elə olsa da, inanırsa, yerdəki məmural imkan verməyəcək. O, qutudan cin çıxardanda gənə cin çıxardacaq. Çox dəhşətli bir vəziyyətdir. Ona görə də əhaliyi çağıraq, səs versinlər, görək, qutudan yenə cin çıxsa, yenə cinə qarşı mübarizə aparmaq. Sizin dairə ilə bağlı belə bir fikir də var. Deyirlər ki, orada rəqabətsiz seçki olacaq. Necə düşünürsünüz? Yəni, Zabel nəzərdə dursunuz. Bəli, bəli. Valla, mən istəyirəm onu, bilirsiniz, o qədər can fəcanlıq eləyirlər ki, onsuz da olur. Onu, valla, millətinə görə demirəm, mən inanmıram o, məsələn, 2% 3% səs toplaya. Ona gəni o cin çıxanlar, çıxanlar ona bəlkə səs verir. Sizin 34 saylı dairədə hakimiyyətin namizədinə qarşı birgə fəaliyyət, ya funksional əməkdaşlıq imkanları olubmu? Yox, ancaq fərdidir bizdə. Hər kəs öz fərdi. O bir namizətdə mən tanış deyiləm, fərdi. Mübarizə aparacaq. Əgər seçkilər də qutudan yenə o cindən çıxsa, yenə Avropa Məhkəməsindən müraciət eləməliyik. Aydındır. Aydındır. Mehriban xanım, sizdə durum necədir? Yəni, orada siz, ya Agün xanım, ya başqaları, əgər demokratik düşərgəyə, yəni Azərbaycanın demokratikləşməsini istəyən, ölkədə, belə deyə, yenilik istəyən insanların bir funksional əməkdaşlığı olubmu indiyə qədər? Yox, olmayıb. Şübhəsiz ki, bu üzücü haldır. Yəni, çünki biz seçkilər öncəsi bizə də daxil olan məlumatlara görə bəzi dairələrdə namizədlərə basqıların da şahid olduq və mənim bildiyim qədər artıq 300-dən artıq namizəd geri götürüb.
Sizin necə, artıq seçkilərə günlər qaldığı şəraitdə Şahlar Hacıyev sizin namizədliyinizi geri götürmək imkanı var mı? Yox, imkanı da yoxdur. Mən sözün düzü baskı deləmirlər, sərbəst seçki kampaniyası aparırıq, təbliğat aparırıq, görək indi nə olur. Sizin necə? Məndə yəni seçki prosesinə qoşulandan, yəni mənə təkliflər, sadəcə təkliflər olunur, müxtəlif məbləğlər təklif olunur və bu təkliflər davam etməkdə idi son günlərə qədər, indi dayanıb, təpki olmayıb bu qədər. Aydındır, yəni siz razılaşmamışsınız belə. Bəli. Yəni, verilişimizin sonuna dəqiqələr qaldı. Mən bir daha, mən istəyərdim ki, elə Bütöv Azərbaycan Ocaqlarının üzvü kimi Şahlar bəyin bir daha verilişimizin əvvəlində dediyi fikirlərə qayıdaq. Çünki qeyd etdik, Güney Azərbaycan təşkilatlarından dəstək almışıq, İraq Türkmən cəhbəsindən dəstək almışıq, qalır seçicinin dəstəyi. Seçicinin dəstəyini almaqdan ötürü bilirsiniz, qapı-qapı gəzmə kampaniyaları var, ya seçici ilə işləmə kampaniyaları var. Buna da bacardığınız qədər səy göstərmişsiniz. Parlamentdə seçicilər sizə dünyada yaşayan soydaşlarımızla bağlı hansı fəaliyyətlər nəzərdə tutmuşsunuz? Görürsünüz, Fəhət bəy, bu proqramla parlamentə heç kim çıxış eləmir. Yəni, bu proqram heç kim deputat olmuyor indiyə qədər. Bizim çatışmayan cəhətimiz, çatışmayan da sözümüz çatmadığı bir mərhələ var da. Yəni, sözümüz çatmıyor yuxarı. Bütün Azərbaycan üzvü olmuşsunuz, mən bilirəm. Ona görə də bu səsimizi yuxarı qaldırmaq üçün parlamentdə ehtiyac var ki, dünya Azərbaycanlıları, bilirsən, İranda elə proseslər gedir, oradakı türkmənləri, türkləri o qədər sıxırlar ki, o qədər problemlər yaradıblar ki, Xəzərlə aralarını kəsirlər Xəzər dənizindən, Urmiya tərəfdə kürdləri yerləşdirirlər. Bu yanda Türkiyə ilə İran arasında kürdləri yerləşməklə bu Azərbaycanı xırdalaşdırırlar, balacalaşdırır. Gələcək federasiyonsa, Azərbaycan bir qırıb, balaca bir torpaq düşür. Bu yandan Dağıstan, bu yandan Borçalı, bu haqda o qədər təkliflər, o qədər görüləcək işlə var ki, nə qədər işləsək də azlıq edir. Ona görə də bir parlamentdə bir səsimiz olmalıdır ki, səsimiz çox var qalsın. Mənim demək istədiyim budur ki, məsələn, dünya Azərbaycanlıları ilə bağlı bir soydaşlıq qanununun qəbul olmasına ehtiyacı var. Ya Azərbaycanda miqrasiya məcəlləsi qəbul olundu 2013-cü ildə, onunla bağlı ciddi təpkilər oldu soydaşlarımızın. Yəni, söhbət bundan gedir ki, bir Güney Azərbaycanlı, bir Borçalıda yaşayan soydaşımız, Dərbənddən gələn soydaşımız, dünyanın istənilən nöqtəsində yaşayan soydaşımız üçün Azərbaycan hər halda başqa Çin vətəndaşından və yaxud da hər hansı bir Afrika ölkəsinin vətəndaşından həmin o soydaşlarımızın fərqi olmalıdır. Nəyə görə bu, Rusiyada da bu qanun tətbiq oldu. Mən bununla bağlı, sizin belə bir düşüncəniz varmı? Var, əlbəttə. Problem o qədər çoxdur ki, indi o İranındakı türklərində, Borçalında, Dağıstandakı türklərində, hamısı gözlə şimal Azərbaycandadır. Baxmayaraq ki, onların nüfuzları 35-40 milyonu çatır, amma ümid yer Azərbaycandır. Yəni, müstəqil dövlət olduğumuz Onun umacaqları bizdən gözlər onu. Onun üçün bizim də səsimiz yuxarı çatmalıdır ki, biz bunları hamısı təmin edirik. Uğurlar diləyirik sizə. Mehriban xanım, son olaraq seçicilərinizə, əgər sözünüz varsa. Seçicilərə sözüm ondan ibarətdir ki, yəni elə insanı seçin ki, sizin sözünüz, səsiniz ola bilsin. Elə insanı seçin ki, fərqi yoxdur. Yəni, kimi istəyirsə seçin, amma elə insanı seçin ki, o sizin yanınızda ola bilsin. Çox təşəkkürlər. Şahlar bəy, sizin də sözünüz... Yəni, qutulara yaxınlaşın, səs verməyə gəlin, səsinizdə istifadə eləməsinlər. Ürəyin istəyən deputata namizədə səs verin ki, sizin səsiniz yuxarı çatdırlar. Cinləri mən umud edirəm ki, oradan çıxası döyür. Mən bu seçkiyə inanıram, siz də inanın. Şahlar bəydən də məndə bir ümid var. Verilişimizdə bir cinlər ifadəsini eşitdik. Yəni, inanırıq ki, Azərbaycanda əsası 1918-ci ildə qoyulan parlamentarizm ənələri davam edəcək və layiqli namizədlərin seçilməsini istəyirik. Baxmayaraq ki, bu seçkidə ümidlər çox azdır, amma az da olsa o ümidlərdən yola çıxaraq Azərbaycanın gələcəyi üçün nəsə bir işıq yandırmaq lazımdır, mənə elə gəlir ki, hər halda 9 fevralda Azərbaycan hakimiyyətinin verdiyi vədlərdə nə qədər səmimi olduğunu biz şahid olacaq. Sağ olun, sağla qalın.